Salam dəyərli kanal izləyicilərimiz. Masazırda Yeni Bakı Yaşayış Kompleksində 8 mərtəbəli binanın 4-cü mərtəbəsində sahəsi 70 kvadrat metr olan 2 otaqlı mənzil təqdim edirəm. Mənzilin dəhliz hissəsindəyik. Böyük dəhliz hissəsi var. Dəyərli izləyicilər, bu mənzil, ümumiyyətlə bu kvadratda olan mənzillər 70 kvadratda. Yeni Bakıda ən gözəl proyektlərdir. Yer çəkəndir, skvajnoyda, yəni yer çəkən hər iki tərəfə baxışı var, geniş proyekti var. Orta mənzildir. Mənzilin qonaq otağıdır. Qazı, işığı, suyu daimidir, lifti var. Kupçası var, ipotekaya yararlıdır. Bura mənzilimizin yataq otağıdır. Görürsünüz dəyərli izləyicilər, yataq otağından qonaq otağı demək olar ki, eyni ölçüdədir. Hətta mətbəx də demək olar ki, elə eyni ölçüdədir. Burada mənzilimizin mətbəxidir. Mətbəx, dəhliz istipolla təchiz olunub. Mənzilin qiymətində nəzərə alınıb. Mənzilin təmiri köhnə təmirdir, qiymət nəzərə alınıb. Burada mənzilin sanitar qovşağıdır. Böyük sanitar qovşağı var. Ətraflı məlumatı telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı da unutmayın.